Anaların xətrinə qan aldı işte ya. Məndən ötürü dünya alıb cənginə. Məndən ötürü dünya alıb cənginə. Oxşadıram onu gül çələnginə. Qurban onun saçının ağ rənginə. Mən mi qocalmışam, anam qocalıb. Mən mi qocalmışam, anam qocalıb. Ay canım. Ay ana. Nə qədər çəkərəm qüssə kədər ah. Nə qədər çəkərəm qüssə kədər ah. Sənə qurban olum ey böyük Allah. Belə mi yaşamaq olar mı vallah. Mən mi qocalmışam anam qocalıb. Mən mi qocalmışam anam qocalıb. Atanın oduna yanmalıyıq biz. Onu yer üzünün Allahı sanmalıyıq biz. Ey atasın qədrini bilməyən övlad, et sənə Allah deyiləməz imdad, et sənə Allah deyiləməz imdad. Sağ ol, ayıqsan. Necə ki özgənin qızın sevirsən, necə ki özgənin qızın sevirsən, öz doğma atanı ağız əyirsən, evlənib özgəyə ata deyirsən, heç adama at olar mı ya? Ey atasın qədrini bilməyən övlad, heç sənə Allah deyiləməz imdad, heç sənə Allah deyiləməz imdad. Günəşdək qapına saçanın yoxdur, Güneştə qapına sasanın yoxdur, dar gündə qapına qasanın yoxdur. Atan yox qapını asanın yoxdur, demək ki xanən olubdur bərbad. Ey atasın qədrini bilməyən övlad, heç sənə Allah deyiləməz imdad, heç sənə Allah deyiləməz imdad. Allahın qapısına gəlsən səhəri, sən yenə gəl. Quran da səs deyir, ey müsəlman, dinə gəl. Gələcək mi təzədən ölsə imamət görəsən, onda hər kəs eləyəcək mi ibadət görəsən, onda hər kəs eləyəcək mi ibadət görəsən. Tutacaqlar, basacaqlar, yumurlar ağzımızı. Biz də qorxub deyirik, kəsərlər bu qazımızı. Talıyırlar və satırlar qızılı qazımızı. Bizə də qismət olar bir tikə sərvət görəsən.